Tinəsin və xəta yaradıcının ortaq olan fikirləri seçin. Epik və lirik növdə əsərlər yazmaq. Bilirsiniz ki, xətayı həm epik, həm lirik növdə yazıb, Nəsimi ancaq lirik növdə yazıb, bu ortaq fikir deyil. Həm yecə, həm də əruzda yazmaq Nəsimin bizə gəlsəsin yaradıcılığı əruz vəzini hesab edilir. Bu da ortaq fikir deyil. Ana da divan bağlamaq bəli ki, hər iki arana da gözəl bir divan bağlayıb. Ana da payma məsnəvi yazmaq, Nəsminin məsnəvi payması yoxdur. Bu da səhv fikirdir. Türk və Fars ərəb dillərinin şeirləri var. Bəli, hər şairin müxtəlif, hər üstündə şeirləri var. 3-5 testimizin doğru cavabı bu da B bəndi öz əksini tapmışdır.